Ölkə üzrə bütün ümumi təhsil müəssisələrində 4-cü və 6-cı siniflərdə monitorinqlər keçiriləcək. Məqsəd şagirdlərin müxtəlif istiqamətlər üzrə bacarıqlarının, biliklərinin müəyyən edilməsi və tədrisin keyfiyyəti ilə bağlı təhlillərin aparılmasıdır. İmtihanlarla bağlı regionlarda imtihan mərkəzləri də formalaşacaq. Ümumilikdə 300 mindən çox təhsil alanın, 300 mindən çox şagirdin bu prosesdə iştirakı nəzərdə tutulur. Elan edildiyi kimi 18 may tarixində 4-cü siniflərin, 19 may tarixində isə 6-cı siniflərin monitorinqləri həyata keçiriləcək. Hər bir istiqamət üzrə, hər bir sual üzrə şagirdlərə 2 dəqiqə vaxt ayrılacaq. 4-cü sinif üzrə qiymətləndirmədə şagirdlərə 60 sual, 6-cı sinif üzrə şagirdlərə isə 75 sual təqdim olunacaq. Müvafiq olaraq 120 dəqiqə və 150 dəqiqə vaxt veriləcək.